videoda bəşər tarixinin ən qaranlıq dövrlərindən biri olan Holokost haqqında danışacağıq. Təxminən 6 milyon yəhudi və ümumilikdə isə 11 milyon mülki insan qətlə yetirilmişdi. Holokostu daha aydın anlamağınız üçün 1-ci Dünya Müharibəsindən başlayacağıq. Hələ 1-ci Dünya Müharibəsindən əvvəl Rusiya İmperiyası kimi yerlərdə yəhudilərə qarşı kütləvi qətillər baş verirdi. Pogrom termini etnik mənsubiyyətinə görə insanlara qarşı edilən hücumlar mənasını verən bir rus sözüdür. 19-cu əsrdə bunlardan bir neçəsi artıq baş vermişdi. Ancaq bu söz yarandığı vaxtda ilk səlib yürüyüşləri dövrünə qayıdır. Reynlandda bir çox yəhudinin öldürüldüyü və hücuma məruz qaldığı bilinir. Birinci Dünya Müharibəsinin başlanğıcı zamanı Almanya və Şərqi Avropada daxil olmaqla Avropanın bir çox hissəsində güclü antisemitizm var idi. Əvvəlki videolarımızda dediyimiz kimi, mərkəzi güclər 1-ci Dünya Müharibəsini uduzur və Versal müqaviləsinə görə günah Almaniyanın üzərində qalır. Bu zaman Almaniyanın milli qururu sarsılmışdı. Onlar bu müharibəni uduzmuşdular, ərazilərini itirmişdilər. Onların iqtisadiyyatı da çöküşdə idi. Həmçinin onlar təzminat da ödəyirdilər. Məhz bu zamanda Milli Sosialist Partiyası rəsmi olaraq 1920-ci ildə Alman İşçi Partiyasından çıxaraq qurulur. Onlar milli kimlik fikirlərinə diqqət verirdilər və əvvəldən etnik qruplara qarşı çıxırdılar və 1-ci Dünya Müharibəsini itirmək də daxil olmaqla bir çox problemlərə görə bu etnik qrupları günahlandırırdılar. 1921-ci ildə 1-ci Dünya Müharibəsi zamanı döyüşən və bəzi işlərinə görə şöhrət qazanmış Hitler Milli Sosialist Partiyasının lideri oldu. Milli Sosialist, Nasist Milli Sosialist Partiyası isə Nasist Partiyası olaraq qısaldılır. 1923-cü ildə Hitler hökuməti devirməyə başladı. Lakin onun çevrilişi uğursuz oldu və həbs edildi. Həbsxanada olarkən o, 1925-ci ildə azadlığa çıxdıqdan sonra Mein Kampf adı ilə nəşr olunan inanc sistemini yazır ki, bu da mənim mübarizəm və ya mənim döyüşüm kimi tərcümə edilə bilər. Oxuyacağım Mein Kampf kitabının bir hissəsidir. Almaniyanın süqutunun bütün səbəblərinə baxsaq, son və ən vacibinin ilk problemi yəhudi təhlükəsi olduğunu görərik. 1918-ci ilin avqustunda olan müharibədəki məğlubiyyətlər burada o 1-ci Dünya Müharibəsinin bitməsini nəzərdə tuturdu. Uşaq oyunu olardı. Onlar xalqımızın qələbələri ilə heç bir müqayisə aparmırdılar. Bunlar bizim məğlubiyyətimizin səbəbi deyildi. Bu məğlubiyyətlər sistemli şəkildə 10 illərdir hazırlanan, xalqımızı yalnız bacarıqlı olduğuna görə mənəvi instinktlərdən və qüvvələrdən məhrum edən güc tərəfindən qaynaqlanır. Burada Almaniyanın 1-ci Dünya Müharibəsindəki məğlubiyyətinin səbəbini etnik qrupun üzərinə qoyur. Beləliklə, gördüyünüz kimi bu, bərbat bir düşüncədir. Sadəcə qanın itirilmiş saflığı daxili xoşbəxtliyə əbədi olaraq məhv edir. O, buna görə bu saflıq ideyalarına çox qapılıb. İnsanı həmişəlik uçuruma qərq edir və bunun nəticələri heç vaxt bədəndən və ruhdan silinə bilməz. Vaxt keçdikcə, Alman iqtisadiyyatının daha da pisləşdiyi və hiperinflyasiyanın olduğu 20-ci illərə qədəm qoyuruq. 30-cu illərə yaxınlaşdıqca Milli Sosialist Partiyası Alman parlamentində təmsilçilik əldə etməyə bacarır. 1933-cü ildə Almaniya prezidenti Hitleri kansler təyin edir ki, bu da baş nazir olmağa bərabərdir. Bu, nasistlərin 3-cü Reyx adlandırdıqları şeyin rəsmi başlanğıcı idi. Reyx krallıq kimi tərcümə olunur. Onlar ilk Reyxin müqəddəs Roma İmperiyası olduğuna inanırdılar. Roma İmperiyasından sonra 2-ci Reyx isə Almaniya İmperiyası adlandırırdılar. Onlar nifrət etdikləri Weimar Respublikasını 3-cü Reyx hesab etmirdilər. Bunu müvəqqəti Reyx olaraq adlandırırdılar. Onlar özlərini 3-cü Reyx, Almaniya İmperiyasının və müqəddəs Roma İmperiyasının varisi hesab edirdilər. Hitler və nasistlər güc qazandıqdan sonra çox güclü bir şəkildə müəyyən işlər görürlər. Onlar siyasi rəqiblərini həm partiyadan, həm də içəridə təqib etməyə başlayırlar. Hitlerin Mein Kampf-da ifadə etdiyi bu bərbad fikirlərə uyğun hərəkət etməyə başlayırlar. 1935-ci ildə Alman yəhudilərini vətəndaşlıqdan məhrum edən Nürnberg qanunlarını qəbul etməyə bacardılar.
Yəhudi olmayan almanlar və yəhudilər arasında qarşıq evliliyi də qadağan etdilər. Bunlar Almaniyadakı yəhudilərin hüquqlarını pozmağa davam edəcək addımlardan sadəcə biri idi. 1938-ci ildə Büllur gecə olaraq adlandırılan talan baş verdi. Yüzlərlə sinagog yandırıldı. O gecə minlərlə yəhudi müəssisəsi dağıdıldı və bir çox yəhudi öldürüldü. Sonra 1939-cu ilə baxdığımız zaman Hitlerin ordusunun Polşanı işğal etdiyi bilinir və bir çox tarixçi bunun 2-ci Dünya müharibəsinin başlanğıcı olduğuna inanır. Nəticədə Holokost olaraq adlanan soyqırım 1941-ci ildə başlayacaqdı. Yəhudilər bəzən küçələrdə, evlərində edam edilirdi. Bir çox əsir götürülür və düşərgələrə göndərilirdi. Bu hadisənin miqyasını anlamağınız üçün Michael Berenbaum'un Dünya Bilməlidir kitabından bir hissə oxuyacağam. Məhv etmə siyasəti Alman cəmiyyətinin bütün təbəqələrinə təsir etdi və Alman bürokratiyasının bütün hissələrini qaydasına saldı. Prixod kilsələri və Daxili İşlər Nazirliyi yəhudiləri təyin və təcrid edən doğum qeydlərini təmin etdi. Pot şöbəsi tərif, mənimsəmə, denaturalizasiya, Maliyyə Nazirliyi yəhudi sərvətlərini və mülklərini müsadirə etdi. Alman sənaye və ticarət firmaları yəhudi işçiləri, məmurlarını və idarə heyətini işdən çıxardı. Hətta yəhudi səhmdarlarını da hüquqlarından məhrum etdi. Universitetlər yəhudi tələbələri qəbul etməkdən imtina etdilər və yəhudi müəllimləri də işdən çıxardılar. Hökumətin nəqliyyat büroları yəhudiləri ölümünə aparan qatarların dəmir yolları ilə olan işlərini idarə edirdi. Burada qeyd olunan məqam odur ki, bunu yalnız Hitler və onun bəzi yaxın adamları ilə etmək olmazdı. Bu miqyasda milyonlarla insanı öldürmək üçün sizə bir silah lazım idi. Yüz minlərlə hətta milyonlarla insan hansısa bir şəkildə burada iştirak edirdi. Almaniyada isə insanların ən azından müəyyən qismi baş verənlərdən xəbərdar olmalı idi. Ölənlərin isə sayı həddən artıq çox idi. Bu, müxtəlif bölgələrdə öldürülən yəhudi əhalisinin faizinin vizual təsviridir. Gördüyünüz kimi, Holokost zamanı Almaniya, Çexoslovakiya, Polşada yəhudi əhalinin 80-90% öldürülüb. İkinci Dünya Müharibəsi zamanı Almaniyanın Rusiyada işğal etdiyi ərazilərdə demək olar ki, bir o qədər insan həlak olmuşdu. Fransada, İtaliyada isə əhalinin 1/5-dən 1/4 qədəri öldürüldü. Bu konsentrasiya düşərgələrindən biri olan Auschwitz-i ziyarət edən uşaqların fotoşəklidir. Tarixçilər Holokost zamanı 1,5 milyon uşaq da daxil olmaqla 5-6 milyon yəhudinin öldürüldüyünə inanırlar. Bu, Avropadakı yəhudi əhalisinin 1/3 hissəsini təşkil edirdi. Lakin Holokost bununla bitməmişdi. Holokost zamanı 10 milyondan çox mülki şəxsin öldürüldüyünə inanılır. 3 milyondan çox hərbi əsir öldürüldü. Həmçinin qaraçı adlandırılan bir neçə yüz min insan da öldürüldü. Bir neçə yüz min əlil və digər insanlar hamısı Holokost zamanı edam edildi. Biz dünya tarixinin bir çox məsələlərini nəzərdən keçirdik. Təəssüf ki, bir çoxunda etnik mənsubiyyətə görə çox sayda ölüm, məhv edilmə və bəzi insanlara hücum var. Lakin dünya tarixində heç bir zaman belə bir miqyasda soyqırım görülməmişdi. Holokost sonralar soyqırım kimi adlandırılmağa başladı. Bu termin Holokostdan sağ qalmış hadisə zamanı ailəsinin 49 üzvünün öldürüldüyü Rafael Lemkin tərəfindən deyilmişdi. Bu, bir xalqın öldürülməsi mənasını verir. Bir xalqdan və ya ailədən gələn bir soyun məhv edilməsi, bəlkə də bunun niyə baş verdiyini düşünmək sözün izahından daha da maraqlıdır. Sizə bir neçə sual verəcəyəm. Sizcə bunun baş verməsinin səbəbi nədir? Sizcə bunun gələcəkdə baş vermə riski varmı? Və bunun qarşısını necə ala bilərik?